Ermənistanda müqavimət hərəkatı növbəti dəfə etiraz aksiyası keçirib. Etirazçılar Milli Təhlükəsizlik Xidmətinin binası qarşısında toplaşaraq hökumət əleyhinə müxtəlif şüarlar səsləndiriblər. Daha sonra müqavimət hərəkatının tərəfdarları Vətəndaş Razılaşması Partiyasının ofisinə doğru yürüş ediblər. Nümayişçilər hakim partiyanın binası yaxınlığında etiraz olaraq yerə boya töküblər. Qeyd edək ki, növbəti etiraz aksiyası iyunun 24-də Fransa meydanında keçiriləcək. Yere kuş pişerin.